Balakən rayonunda 3-cü Beynəlxalq Xurma Festivalı keçirilib. Xalqımız tarixən məhsul yığımını, məhsul bolluğunu böyük sevinç hissi ilə şənliklərlə keçirərək qeyd edib. 2017-ci ildə Balakən rayonunda ilk dəfə Beynəlxalq Xurma Festivalı keçirməklə gözəl ənənənin təməli qoyuldu. Bu ənənə yenə də davam etdirilir. Qozu fındığı, tərəvəzi, meyvəsi ilə tanınan Balakən rayonu 3-cü dəfə Beynəlxalq Xurma Festivalına ev sahibliyi edib. Şənbə günü start verilən 3-cü Beynəlxalq Xurma Festivalı oktyabrın 26-sında Balakən şəhərinin ümummilli lider Heydər Əliyevin adını daşıyan Mədəniyyət və İstirahət Parkında maraqlı və yadda qalan tədbirlərlə öz işini davam etdirib. Balakən rayon icra hakimiyyətinin təşkilatçılığı ilə reallaşan festivalda Azərbaycanda fəaliyyət göstərən bir sıra beynəlxalq təşkilatların, xarici ölkə səfirliklərinin, nazirlik və dövlət qurumlarının nümayəndələri, Milli Məclisin deputatları və digər qonaqlar iştirak ediblər. Festival iştirakçıları bayram sayağı bəzədilmiş parkda xurmadan hazırlanmış kulinariya məhsullarına və kompozisiyalara, kənd təsərrüfatı məhsullarının sərgilərinə baxıblar. Xurma, alma, armud, qoz, fındıq və digər meyvələr, arıçılıq, ət, süd və tərəvəz məhsulları, Azəryem sənayi konserv zavodunun istehsal etdiyi müxtəlif çeşiddə məhsullar festival iştirakçılarının böyük marağına səbəb olub. Buton MMC-nin həm təsisçisi Nadir Hacıyev. Bugünkü festival imkan verir ki, biz öz məhsullarımızı burada sərgiləyək. Gələn qonaqlara o nümayiş etdirək və də bu da bizə yəqin ki yeni bazar imkanlarını, yeni alıcılarımızın tapılmasına köməkli edəcəkdir. Müəssisəmiz 10 ildən artıqdır ki fəaliyyət göstərir. Biz öz məhsullarımızı yerli, xarici bazarlarda satırıq. Əsasən Rusiya, Avropa ölkələrinə məhsullarımızı ixrac edirik. Məhsullarımız yüksək keyfiyyətdədir. Avropa standartlarına, dünya standartlarına cavab verən məhsullardır. Alıcılarımız da məmnun olurlar. Çalışdıq ki, daha da bazarlarımızı genişləndirək, imkanlarımızı, fəaliyyətimizi daha da gücləndirək. Bu istiqamətdə işlərimizi aparırıq. Tədbirin rəsmi açılış mərasimində Balakən rayon icra hakimiyyətinin başçısı İslam Rızayev çıxış edərək festival iştirakçılarını Əlamətlər Bayram münasibəti ilə təbrik edib. Hörmətli festival iştirakçıları, dəyərli qonaqlar, sizi Balakəndə salamlayıram, xoş gəlmisiniz. Bildirilib ki, bugün ölkəmizdə qeyri-neft məhsulları üzrə ixrac imkanlarının artırılmasında meyvəçilik mühüm rol oynayır. Azərbaycanda xarici bazarlara ixrac olunan məhsullar sırasında xurma xüsusi yer tutur. Xurma istehsalı Balakən rayonunda kənd təsərrüfatına ənənəvi sahələrdən sayılır. Xurma Balakəndə ən çox istehsal olunan və böyük məhsul verən meyvəçilik sahələrindən biridir. Son illər rayonda gəlirli sahə olan xurmaçılığın inkişafına böyük diqqət göstərilir. 3-cü Beynəlxalq Xurma Festivalı Mədəniyyət və İstirahət Parkının ərazisindəki meydanda Respublika İncəsənət Ustalarının konsert proqramı ilə davam etdirilib.
Zəkən Nağıyev, Rəşid Rüstəmov, Aspres TV İnformasiya Agentliyi 2019-cu il.